Baş Prokurorluq Dövlət Sosial Müdafiə Fondunun vəzifəli şəxslərinin qanunsuz əməlləri ilə bağlı rəsmi məlumat yayıb. Məlumatda deyilir, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun Ağdaş rayon şöbəsində az təminatlı ailələrə sosial yardımın verilməsi üçün rüşvət tələb edilməsi barədə daxil olmuş məlumat Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində araşdırılıb. Keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində Dövlət Sosial Müdafiə Fondunun Ağdaş rayon şöbəsinin məsləhətçisi Məharət Əhmədovun vəzifə səlahiyyətlərindən sui-istifadə edərək xidməti vəzifəsinin icrası ilə əlaqədar özü üçün qanunsuz üstünlük əldə etmək məqsədi ilə qulluq səlahiyyətlərinə zidd olaraq vətəndaşa sosial yardımın verilməsinə köməklik göstərilməsi müqabilində onun yaxın qohumundan 1000 manat pul rüşvət tələb edərək həmin pulun bir qisminin aldığına şübhələr üçün əsaslar müəyyən olunub. Baş İdarənin əməkdaşları tərəfindən xüsusi texniki vasitələrdən istifadə edilməklə həyata keçirilmiş təxirə salınmaz əməliyyat istintaq tədbirləri nəticəsində həmin məbləğin qalan hissəsini 21 may 2020-ci il tarixində rüşvət kimi alarkən vətəndaş cinayət başında yaxalanıb. Faktla bağlı Cinayət Məcəlləsinin 311.1 maddəsi ilə cinayət işi başlanılıb. Hazırda cinayət işi üzrə təqsirli şəxslərin tam dairəsinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilməsi istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.